Qalibiyyət sanki onun alın yazısıydı. Növbəti yarışına döyüş meydanına atılan yadigar axırıncı nəfəsində belə qələbə kazandı. Öz mübarizəsini tarixin şərəfli səhifəsinə yazdırmağı bacardı. Qəhrəmanımızın mükafatlarının üzərinə daha 3 medal da əlavə edildi. Vətən uğrunda igidliyə görə Şuşanın azad olunmasına görə. 1994-cü ilin 4-də Goranboy rayonunun Qaradağlı kəndində doğulan Yadigar Əliyev hələ orta məktəbdən Güləşin Yunan-Roma növü ilə məşğul olaraq yarışlarda iştirak edib. Hərbi xidmət yolu isə 2013-cü ildən başlayıb. Dayısı Asif Əliyev deyir ki, həmin illərdə o kiçik çavuş və çavuş rütbəsinə yüksələrək hərbi hissələr arasında keçirilən Güləş üzrə yarışlarda adını ilk sıralara yazdırıb. Sənədlərini toplayaraq Naxçıvanda yerləşən en sayılı hərbi briqadanı xüsusi təyinatlar taboruna verdi və orada 4 aylık kursdan sonra hərbi xidməti başladı. Göstərdiyi nəticələrə görə baş kəşfiyyatçı vəzifəsinə qədər yüksəldi və orada öz yoldaşları arasında və tabeliyində olan əsgərlər arasında böyük bir hörmətə sahib oldu. İdman müəllimi Avtandil Əliyev yadigarın hər zaman yarışlara böyük əzimlə hazırlaşdığını deyir. Yadigar rayon birincilərinin qalibi oldu və ondan sonra Respublika birincilərində Yadigar yeniyetmələrin Respublika birinciliyinin qalibi. Sonra gənclərin Respublika ikincisi oldu, beynəlxalq turnirdə üçüncü yerə çıxdı və ondan sonra Yadigar yığma komandanın tərkibində yazdılar. Müəyyən bir müddətdən sonra Yadigar yığma komandada çox fəal uşaq idmançı oldu. Ondan sonra Yadigar hərbi xidmətə çağırdı və bu hərbi xidmətdə də Yadigar bu hərbi yarışlarda, idman yarışında birinci yerə çıxdı. Elə bu nailiyyətlərdə onu xüsusi təyinatların qoşunlarına apardı, çıxartdı. Atasız böyüyən yadigarı anası və nənəsi boya başa çatdırıb. İndi onların tək təsəllisi var. Yadigar bu dünyada qovuşa bilmədiyi atası ilə yan-yanadı. Döyüşə gedəndə demişdi ki, mamama deməyim, mən gedirəm. Sonradan eşitdim, zəng elədim. Yadigar, haradasan, dedim ama bizi aparırlar Şuşaya. Oradan zəng elədim, dedim, yadigar, ehtiyatlı ol. Mən sən atası sağladım, atası, ata həzrətinə yaşayırdı. Deyim, mən şəhid olsam aparım, mən atamın yanına basırım. Atasının yanında da dəfn elədilər. Görəcək mənim gözümün tək evladımıydı, gözümün nuruydu. Deyir dayana, görün sənin oğlun nə tər oğlu olacaqdı, hamı ondan fəxr eləyəcək. Keçən vaxtın Axçıvandaydın, acınımda zəng elədim, təbrik elədim səni. İndi yolumu gözləyirəm, ay Yadigar. Yadigar bizim fəxrimizdir. Yadigarla fəxr eləyirik, həmişə də fəxr eləmişik. İdmanda birinci yerə çıxdı. Sonra ordu sıralarına qoşuldu. Ordu sıralarından da onun igidliyi uğrunda məlumatları eşidirdik, qoçaqlığı uğrunda. Yadigar həmişə harada olursa olsun onun yaxşı xəbərləri gəlirdi. Azərbaycan ordusunun çavuşu olan Yadigar Əliyev sentyabrın 27-sində xüsusi təyinatlar taborunun tərkibində Füzuliyə yola düşüb. Füzuli və Şuşa ətrafı döyüşlərdə xüsusi əməliyyatlarda iştirak edib. Oktyabrın 28-sində Şuşa yaxınlığında Şıxnaq kəndinin azad edilməsi zamanı yaralanan əsgərini döyüş meydanından çıxararkən düşmən snayperinə tuş gələrək qəhrəmancasına şəhid olub. Noyabrın 1-də doğulduğu kənddə dəfn edilən şəhidimiz atası ilə eyni qəbristanlıqda yanaşı uyur. Ruhun şad olsun, Vətən müharibəsinin yadigarı.